Dekabrın 21-də Azərbaycan Dövlət Neft və Sənaye Universitetində 7-ci məzun kariyera sərgisi keçirilib. Sərgidə 89 dövlət qurumu və özəl şirkət iştirak edib. Sərgidə tələbə və məzunlara 629 vakant iş yeri və 321 təcrübə yeri təklif olunub. Azərbaycan Dövlət Neft və Sənaye Universitetinin rektoru Professor Mustafa Babanlı sərgi iştirakçılarını salamlayaraq universitetdə ənənəvi olaraq keçirilən məzun kariyera sərgisinin tələbə və məzunların işlə təmin olunmasında və təcrübə keçmək imkanlarının genişlənməsində mühüm rol oynadığını bildirib. Onun sözlərinə görə, məzun kariyera sərgiləri məzun və işə götürənlərin qarşılıqlı faydalı əməkdaşlıq əlaqələri qura bilməsi üçün əlverişli platformadır və gələcəkdə sərgi formatının daha da təkmilləşdirilməsinə yönəlmiş addımların atılacağı qaçılmazdır. Biz bu sərgini öz gücümüzə keçirdirik və tərəfdaşlarımıza mən minnətdarlığımı bildirirəm ki, onlar Aziyə inanırlar və bugünləri bizim yanımızdadırlar. Sərgidə 89 şirkət iştirak edir. Bu çox sevindiricidir. Adətən qış sərgilərində biz bilirsiniz ki, ildə iki dəfə keçirdirik sərgini. Bir dekabr ayında, bir də may ayında keçirdirik. Qış ayında sərgi daha çox informativ xarakterlidir. Çünki bizim məzunumuz yayda olur. Ancaq indi də bizim əvvəlki illərin məzunları da burada iştirak edib özləri üçün iş tapırlar. Elə olur bizim müəllimlər, laborantlar iş tapırlar burada. Ona görə də bu çox önəmlidir ki, bu sərgini keçirtməkdə həm iş yerləri təklif olunur, həm də ki özümüz çalışırıq ki, öz çətinliklərimizi, öz səhvlərimizi burada öyrənək və tələbələrə əlavə bilik bacarıq verək. Sərgilərin keçirilməsi bizim üçün müsbətdir, çünki tələbələrin gələcəkdə hansısa bir şirkətlərə işlə təmin olunması üçün müsbətdir. Belə sərgilər tez-tez keçirilsə çox sevinərik. Tələbələr üçün də ki, gözəl bir andır ki, biz öz sevilərimizi təqdim edərək öz ixtisasımızla bağlı bu kimi şirkətlərdə öz karyeramızı qururuq. Sərginin üstün cəhətlərindən biri odur ki, müxtəlif dövlət qurumlarının və müxtəlif Azərbaycanda fəaliyyət göstərən firmaların stendləri var. Yaxınlaşıb hər bir məlumatı toplaya bilirik və təcrübə proqramları üçün, iş imkanları üçün söhbətlər apara bilirik. Yəni, bizə imkan yaradılır ki, burada işlə təmin oluna bilək. Sərginin açılış mərasimində SOKAR-ın kadrlar üzrə aparıcı mütəxəssisi Kəmalə Alışova, Akbis MMC-nin direktoru Maksim Afanasiyev çıxış edərək təcrübə proqramlarından məzun kariyera sərgisinin əhəmiyyətindən danışıblar. Onlar universitetdə keçirilən 7-ci məzun kariyera sərgisini uğurlu və yüksək qiymətləndiriblər. Belə sərginin təşkilinin tələbələr üçün vacib bir şans olduğunu deyiblər. Daha sonra Azərbaycan Dövlət Neft və Sənaye Universitetinin rektoru Professor Mustafa Babanlı, prorektorlar, Azim Məzunları İctimai Birliyinin sədri Hacı Nuran Hüseynov sərgidə iştirak edən qurumların stendləri ilə tanış olublar. Şirkət nümayəndələri rektor Mustafa Babanlıya təqdim etdikləri vakansiyalar, təcrübə proqramları barədə məlumat veriblər. Saat 10-dan 12-yə dək davam edən sərgidə şirkət nümayəndələrinə tələbə və məzunlar tərəfindən 2034 CV təqdim olunub. Mirqəmər Mənsimova, Zakir Rəhimli, Aydın Vəlili, Səs TV.